Rusiya prezidenti Vladimir Putinin Ermənistanın baş naziri Nikol Paşinyanla dərhal danışığa başlaması vacib deyil. Bunu Kremlin sözçüsü Dmitri Peskov martın 29-da Ermənistanın baş naziri Nikol Paşinyanın istefa verəcəyi ilə bağlı qərarına münasibət bildirərkən deyib. Onun sözlərinə görə Nikol Paşinyanın aprel ayında istefa verəcəyi barədə qərar Vladimir Putinlə görüşün dərhal keçirilməsini vacib etmir. Peskov liderlər arasında təmasların davam etdiyini də əlavə edib. Stat: O, vəzifəsini icra edəcək. Ona görə də görüşlə bağlı ictimaiyyətə açıqlanan qərarın müzakirəsinə ehtiyacı yoxdur. Statın sonu. Məlumata görə, aprelin 7-sində Nikol Paşinyanın Moskvaya işgüzar səfər edəcəyi və səfər çərçivəsində Vladimir Putinlə görüşəcəyi barədə xəbər yayılmışdı. Xatırladaq ki, Nikol Paşinyan iyunun 20-sində Ermənistanda növbədən kənar parlament seçkiləri keçirəcəyini və apreldə istefa verəcəyini bildirib.